Kanlı Neşriyatı, Birinci Sinif Mentik, Beyin Gimnastikası Kitabı. Sayfa 64, sual 3. Bu sualımız şekiller bölmesine aittir. Gördüğümüz gibi bize bir renkli çerçeve verilmiştir. Bu çerçevenin içerisinde ise müxtəlif təsvirlər vardır. Bu təsvirlərimizə biz sətirlər üzrə, yəni bu istiqamətdə baxmalıyıq. 3 sətrimizin olduğunu görürük. Birinci sətrimizdə verilən təsvirlər, təsvirlərin yuxarı hissəsi və gördüyümüz kimi orta hissəsi fərqlidir. Yəni birinci təsvirimiz dairə formasındadır, ikinci üç bucaq, üçüncü təsvirimiz kvadrat dörd bucaqlı formasındadır. Həmçinin, əgər bu hissələri əl hissələri adlandırsa, bunlar da fərqlənir. Məsələn, birinci təsvirdə, ikinci və üçüncü təsvirdəki verilənlər eyni deyil. İkinci hissədə də gördüyümüz kimi artıq figurlar eyni qalsa da, yəni yenə də 4 bucaqlı, dairə və 3 bucaqlı verilib. Amma onların forması dəyişib. Məsələn, 4 bucaqlı rəngsiz idi və rəngli olub. Dairə, məsələn, dairənin içərisində 2 xırda nöqtə var idi, amma artıq dairə sadədir. Həmçində 3 bucağın da fərqli verildiyini görürük. Onların hətta orta hissələri də fərqləndirilmişdir, yəni fərqli olaraq təsvir olunmuşdur. Bu istiqamətdə yanaşsaq, üçüncü sətirdə yəni figurumuzun yuxarı hissəsində dairə olmalıdır. Çünki üç bucaqlı və dörd bucaqlı verilib, dairə yoxdur. Dairənin içərisi isə rəngli olmalıdır. Ona görə ki, üç bucağın içərisi rəngsizdir, dörd bucaqlının içərisində iki xırda qara nöqtə var. Rəngli təsvir yoxdur, deməli bizim dairəmiz rəngli olmalıdır. Və dairəmizin orta hissəsi isə, yəni belə deyək, əlləri isə düz olmalıdır. İndi bəndlərə baxsaq, A bəndində dairə təsvir olunub, orta hissə düzdür, amma dairənin içərisi doğru deyil, dairənin içərisi rəngli olmalıydı. C bəndində də verilmiş dairənin həm içərisi doğru deyil, həm də orta hissəsi doğru deyil. Amma B bəndində həm dairə rənglidir, həm də orta hissə doğrudur. Deməli, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.